Kremlin Helsinki'yə NATO'ya qoşulmamaq barədə xəbərdarlıq etməsindən bir neçə saat sonra Rusiya ərazisində Finlandiya sərhədinə doğru ağır silahların, o cümlədən raket sistemlərinin hərəkət etdiyi qeydə alınıb. Bu barədə Daily Mail nəşri məlumat yayıb. Ötən gecə yüklənən videoda iki sahil raket kompleksinin Rusiya tərəfdən sərhədə yaxın ərazidən hərəkət etdiyi əks olunub. İlkin ehtimala görə bu təyyarə daşıyan döyüş qruplar da daxil olmaqla suüstü gəmiləri məhv etmək üçün nəzərdə tutulmuş K-300P, Bersunp mobil sahil müdafiə sistemidir.